Rusiyanın Orenburg vilayətində güclü yağışdan sonra sel gəlib. Ural çayında suyun səviyyəsi kəskin artaraq bəndi uçurub. Hadisə nəticəsində 1800-dən çox evi su basıb. Seldən 1659 nəfər ziyan görüb. Bir neçə kənd və rayonda elektrik enerjisi kəsilib. Sakinlərin təxliyəsi üçün müvəqqəti yaşayış mərkəzləri hazırlanıb. Şəhərdə həyəcan siqnalı səsləndirilərək fövqəladə vəziyyətin tətbiq olunduğu elan edilib.